Harda nə vaxt, nə olub, nə olacaq? ATV səhər xəbər verəcək. Körpələr üçün hündürdaban ayaqqabılar istehsal edən şirkət qınaq obyektinə çevrildi. Görəsən 6 aylıq uşaqlara bu tip ayaqqabıların hazırlanmasında məqsəd nədir? Evləri hava limanlarına yaxın olan insanlar, sizə heç də ürək açan olmayan xəbərimiz var. Mütəxəssislər həyəcan təbili çalar. Sizin xəstəliklərə tutulma ehtimalınız daha çoxdur. Bugün saat 8-də ATV səhərdə görüşərik.